2026-cı ilin ilk ayının ilk günündən bəri qarşıma belə bir hədəf qoymuşdum ki, məndə olan 1, 2 və 5 zlotluq qəpikləri yığım il boyunca. Sadəcə planlar azacıq dəyişdi. Yalnız yarım il boyunca pul yığa bildim. Hal-hazırda hamısı buradadır və birazdan sayacağım 6 ay ərzində nə qədər qəpik pul yığa bildim. Sayımızı bitirdik. Burada nə az, nə çox, nə az, nə çox. Tam olaraq 561 zlot pul eləyir. Bu da az nəticə deyil 6 ay üçün. Siz olsanız bu plan nə alardınız, nə edərdiniz, planınız nə olardı? Şərh bölməsindən onu qeyd eləyərsiniz. Qəpik pul yığımı bitir və keçirik yavaşdan kağız pul yığımına. Mənim də özümə görə bir neçə planım var. Amma yenə də şərh bölməsində ağla batan plan olsa, onu da 100% eləməyə hazıram. Pul yığanlar, sizlər də uğurlar, yığmaqda davam eləyin, yığıma. Pul yığmaq yaxşı bir şeydir, yaxşı bir vərdişdir. Haçansa ehtiyac olsa, çətin bir anda adam götürüb işlədə bilir. Yəni çox gözəl bir şeydir.